salamlayıram, kanalıma xoş gəldiniz. Bugün sizə badımcan sırdağının pişirilməsi qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün badımcan, pomidor, biber, yaşıl biber, zövqə görə bir qədər acı biber də götürmüşəm və zövqə görə bir neçə diş sarımsaqdan istifadə edəcəyik. Əvvəlcə badımcanları soyuruq. Sonra bir neçə hissəyə bölürük. Baxın. Badımcanları bir qədər duzluyuruq ki, acısı çıxsın. Duzladıqdan sonra 5-10 dəqiqə saxlayırıq ki, acı suyu çıxsın. İndi isə sarımsaqları xırda-xırda doğrayırıq. Tavaya kərəyağı döküb əridirik. Sarımsaqları əlavə edib bir qədər qovururuq. Başqa bir qazan götürürük və qızartdığımız sarımsaqları həmin qazana əlavə edirik. Biberləri bu şəkildə doğrayırıq. Pomidorun qabığını soyuruq. Pomidorun qabığının rahat soyulması üçün əvvəlcə mən onu bir qədər qaynar suyla yumuşam. Əziz izləyicilərimiz, görürsünüz badımcanların acı suyu çıxdı. İndi isə qızartmağa başlayacağım. Qızartdığımız badımcanları qazana yerləşdiririk və biberlərimizi qızartmağa başlayırıq. Onları da qazana düzürük. Pomidorları da qazana düzürük. Sonda mən bir xörək qaşığı abqora əlavə edirəm. Kimdə yoxdursa tökməyə də bilər və yarım stəkan qaynar su əlavə edirik. 15-20 dəqiqə ərzində vam xodda pişməyə qoyuruq. Artıq badımcan sırdağı hazırdır. Siz də bişirin, çox sağlam qidadır. Afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.